Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiya sülh məramlı kontingentinin bir hissəsinin sonradan Ukraynaya göndərilmək üçün Qarabağdan çıxarıldığı iddia olunur. Bu barədə sosial şəbəkələrdə müvafiq videolar yayılıb. Martın 9-unda səhər saatlarında çəkildiyi iddia olunan kadrlarda sülh məramlı kontingentin texnika və şəxsi heyətinin Laçın dəhlisində hərəkəti müşahidə olunur. Sözü gedən kolunun Ukraynaya göndərilmək üçün Qarabağdan çıxarıldığı bildirilir.